Uzun müddət idi ki, Neftçalanın Boyat kəndi və ətraf kəndlərin yolları bərbat vəziyyətdə idi. Məsələ son zamanlarda öz həllini tapıb. Kənd axsaqqalı 2-ci dərəcəli əmək ordenli olan Hacıyev Əl-Hüseyn Xan Hüseynoğlu, ölkə başçısı Cənab İlham Əliyevə kənd sakinləri adından yolların bərbat halda olması barədə məktub ünvanlayıb. Məktuba cavab olaraq, Boyat kəndi ilə 4 kəndi birləşdirən yol əsaslı təmir olaraq təmir bərpa işlərinə başlanılıb. Hazırda yolun alt örtüyü bərkidilərək yolun asfalt örtüyü vurulması işləri aparılır. Biz Cənab Prezidentimizə müraciət etdik fevral ayında. Cənab Prezident bizim bu müraciətimizi nəzərə alıb göstəriş verdi ki, Neftçala rayonunun Boyat kəndinin yolun tikintisinə başlasınlar. İndi gördüyünüz kimi həmin yolun çəkilir və avqust ayının ortalarına qədər tam istifadəyə veriləcəkdir. Məktəbimizə uşaqla ayağı bulanmayacaq battağa, İraq gedib gecək bazarımıza, dükanımıza, hər cəhətimizə bizə xeyir oldu. İndi isə bizim bu yolumuzun çəkilişi bir daha bizə əminlik verir ki, biz qəti çətinlik çəkməyəcəyik Allahın köməkliyi ilə. İşığımız var, suumuz var, qazımız var. İndi Allahın köməkliyi ilə bu yolumuz da var. Biz bir daha bir çətinliyə rast gəlməyəcəyik. Bu yol deməli əvvəllər biraz bərbad vəziyyətdə olub. İndi biz bu yolun tikintisi ilə məşğuluq, bərkidmə, asfaltlama işləri görürük. Aprel ayının əvvəllərində başlanılıb bu işə, avqust ayının ortalarına kimi inşallah bu yolu biz tikib tamam təhvil vermək fikrindəyik. Kənd sakinləri deyir ki, əvvəllər yollarımız çox bərbad vəziyyətdə idi. Məktəbli uşaqlar, qocalar çətinlik çəkirdi. Məlumat üçün bildirək ki, Neftçala rayonu təsərrüfat rayonu olduğu üçün yolun çəkilişinin kənd təsərrüfatı mallarının daşınmasında texnikaların rahat gedib gəlməsini də təmin edəcək. Yolun uzunluğu 9 kilometr, eni isə 6 metr olmaqla 4 kəndin rahat hərəkət etməsinə imkan verəcək. Hazırda yol avqust ayının ortalarına təhvil verilməsi gözlənilir.